Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Əməkdar artist Namiz Şirməmmədov vəfat edib. Sferaz xəbər verir ki, o uzun sürən xəstəlikdən sonra 62 yaşında dünyasını dəyişib. Namiz Şirməmmədov 3 aprel 1962-ci ildə anadan olub. 1983-1989-cu illər ərzində Sumqayıt Dövlət Dram Teatrında çalışıb. Həsənağa Turabovun dəvət ilə 1997-ci ilədək Akademik Milli Dram Teatrında fəaliyyət göstərib. 1997-ci ildə yenidən Sumqayıt Dövlət Dram Teatrına gələrək 2008-ci ilə qədər aktyor vəzifəsində işləyib. Namiz Şirməmmədov psixoloji dramatik aktyor olub. Daha çox dramatik xarakterli rollar oynayıb. 2008-ci ildən isə teatrın quruluşçu rejissoru kimi fəaliyyət göstərib. 2008-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə əməkdar artisti fəxri adına və 2013-cü ildə tərəqqi medalına layiq görülüb. Namiz Şirməmmədov Ababayevin Xilaskar əsərində Ulu Öndər Heydər Əliyev obrazını canlandırmışdır. Bundan başqa, o Sumqayıt teatrında bir çox rolların ifaçısıdır.